Hindistanın Gujarat ştatında Hindu məbədinin açılış mərasimi zamanı partlayış baş verib. Partlayışa atəşfəşanlığın səbəb olduğu bildirilir. Yüzlərlə hidrogen qazı doldurulan şar partlayıb. Bu hadisə ümumilikdə özəl günlərdə istifadə etdiyimiz müxtəlif o qazlarla doldurulan şarların və nə dərəcədə təhlükəli olması məsələsini gündəmə gətirir. Mövzunu əməkdaşımız Ağca Ələskərli araşdırıb. Hindistanın Gujarat şəhərində keçirilən tədbirdə şarların partlaması nəticəsində 30-dan çox insan yanıq xəsarətlər alıb. Məlum olub ki, şarlar helium qazı ilə deyil, daha təhlükəli olan hidrogen qazı ilə doldurulub. Özəl günlərimizdə əskik etmədiyimiz helium şarları hansı hallarda partlayışa səbəb olur? Helium təsirsiz qazdır, amma biz hər hansı bir deyək ki, pirotexniki vasitələrdən istifadə edərəksə, bu mütləq şəkildə xoşagəlməz nəticələnə bilər. Hətta ölümcül nəticələrlə biz qarşılaşa bilərik. Onun yanında qızdırıcı və yaxud həddindən artıq üstü olarsa, balonun partlamasına gətirib çıxardacaq. Müvafiq temperatur var, o temperaturda saxlanmalıdır. Ad günlərində, son zəngdə, şənliklərdə və digər əyləncəli günlərdə helium şarından demək olar ki, hər kəs istifadə edir. Amma bu helium şarı heç də göründüyü qədər təhlükəsiz deyil. Maraqlıdır, vətəndaşlar helium şarının təhlükəsi ilə bağlı nə düşünürlər? Ümumiyyətlə, bu təhlükədən məlumatları varmı? Əgər o yanacaq vasitəsi ilə təmas olsa, bu zaman yanğın baş verə bilər. Yəni, bu təhlükəlidir. Əlbəttə ki, təhlükəlidir. Onlar necə ürək eləyib o şarı qaz doldururlar, bıraxırlar uşaqların yanında? Uşaqlar şarları çox sevir. Onları şarsız qoymaq mümkünsüzdür. Amma şarların uşaqlar üçün təhlükəyə çevrilməsinin qarşısını ala bilərik və bunu etməliyik. Əyləncə naminə uşaqların həyatını təhlükəyə atmayaq. Ağcələskərli, Aytaç Babayeva, Pərviz Əliyev, Mir Rəsul Cəfərov, ATV Xəbər.